Anzibil 3 güçlü komponenti sayesinde boğazı infeksiyadan temizleyir, iltihap ve şişkinliği aradan kaldırır ve boğaz ağrısından sizi kurtarır. İndi Anzibel, zencefil, biyan, echinacea adlarıyla. Biz Xəzərdəyik, biz hər yerdəyik, gözləyin yolumuzu. Bir də gördünüz qonaq gəlmişik, izləyin yolumuzu. Aytəkin gəlir, salam söyləyir, var evdəkilərə salam. Xoşdu halımız, sevinəkamımız, gülümüz etsin davam. Tut elimden, mənə sensiz yaşamaq dertdi gülüm gəl Tut elimden, öləcəmsə qoy əllərində ölüm gəl Tut elimden, görürəm təkcə o xoşbəxtliyi səndə Sorsalar, desələr kimdədir könlündə ki məndə Tut elimden, mənə sensiz yaşamaq dertdi gülüm gəl Tut elimden, öləcəmsə qoy əllərində ölüm Tut elimden, görürəm təkcə o xoşbəxtliyi səndə Sorsalar, desələr kimdədir könlündə ki məndə Hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Yenə Aytəkin əli dolu, ax çiçəyim sağ olsun. Bu gözəl güllər üçün final çayımız. Çayımız, qəndimiz özümüzdə. Amma qonağımız da doğrudan çox sevilən, bizim üçün çox dəyərli bir dostdur. Hansı ki, bax, bu insanı həm bəstəkar kimi, həm müğənni kimi tanıyırsınız. Bir çox sevilən mahnıların məhz bəstəkarıdır. Gedək görək, qonağımız kimdir? Bu dəfə tanınmış bəstəkar müğənni Hacı Nazim Məmmədovun qonağıyıq. O, həm özünə məxsus ifa tərzi, həm də fərqli bəstələri ilə musiqi dünyasında öz yeri olan və seçilən sənətçidir. Mahnıları bir çox tanınmış müğənnilərin ifasında sevilib, planları da çoxdur. Bəzilərini bizimlə də bölüşdü. Bir dəli əsrəti mənəm o yadam, yanağım. Nazim, sizə qapı açıqdır deyəsən, hə? Biz hiss elədik ki, siz gəlirsiniz. Doğrudan hiss elədik. Həm də ki... Yaman səsküy var idi. Yo, təbii ki, biz sizin gəlişinizə səbirsizliklə hazırlaşmışıq və mənə aşağıdan komendant xəbər elədi ki, qonaqlarınız var. Mən də qapını açdım ki, siz açıq görəsiniz. Yaxşı, qonaqpərvərliyə baxın, ha. Bu da Göyçaylıların qonaqpərvərliyidir. Evə içəri daxil olan kimi Nazimin gözəl bir portreti. Bu... Mənim qardaşımın, qardaşımın həyat yoldaşının mənə ad günü hədiyəsi idi, 35 illiyimə. Aha, gözəl. Dedilər, bura burax, mən də razılaşdım. Girən kimi. Nə yaxşı, evdə kimlər var? Ana, ay, nə gözəl. Ana məsələ bu binada yaşayır, amma aşağıda yaşayır. Mən elə nə yaxşı ki, əli boş gəlməmişəm. Salam, xoş gördük. Elə bu güllər sizin üçün olsun. Necəsiniz? Biz də xoş gəlmişsiniz. Biz deyirəm, yaxşı qonağı, Nazim. Final çayı sağ olsun. Çayımız, qəndimiz. Hədiyəni dəhşət sevirəm. Hacı Nazimin qonağı sevimli müğənnimiz Emil Bədəlovdur. Ailəsi ilə gələn Emil Bədəlovu ev sahibi yad hesab eləmir. Deyir ki, onlar onsuz da bütün günlərini bir yerdə keçirirlər. Salam, xoş gəldik Emil. Salam, gəl görüşəyin. Xoş gəlmişsiniz. Salam, necə sən xanım? Yox, nə yox. Elə burada bir yerdə olursunuz deyəsən, gediş. Ha, yox, bax, baxırsan, Emingildədir Həcin Aziz. Elə o, tez-tez, bulağa bilməm. Görürsünüz, kişilər qalma-qal salır. Yəni, deyək ki, Aytəkin özünü soruşarsan, gör, mehribançılıq var, yoxsa yox. Mehribançılıq əslində biz... O mehribançılıq onlarda var, şükür Allah. Onlar həm xasiyyətdir, yəni eyni xasiyyətdədirlər, eyni şeylər düşünürlər. İstəyirik ki, elə həmişə mehribançılıq olsun. Qəhrəmanımızın anası Evdar xanımdır. Oğlu ilə birgə yaşamasa da, ayrı günləri də olmur. İki oğul anası olan bu xanım gəlinləri ilə necə yola gedir bilmək istəyirsiniz? Özü yox, çox şeyi elə oğlu Nazim etiraf edir. Allah can sağlığı versin Nazim anana. Yəni bir yerdə yaşamırsınız da?
ayrı, hə? Biz bir yerdə yaşaya bilmirik prosto, amma 5 mərtəbə aşağıda, yəni ki, hə, 5-ci mərtəbə. Neçə evlat var? 2 oğlandır, böyüm Nazimdir. O da balaca oğlanla yaşayırsınız, yoxsa? Yox, o da o şəhərdə yaşayır, şəhərdə yaşayır, evlidir, ailəlidir, şəhərdə yaşayır. Mən Nazimin də böyük oğlumdur, nə bilim, elə uşaqlarla, zatla, elə bir ki, elə bir yerdik, hə, sanki. Amma siz özünüz də ayrı yaşayırsınız. Hə. Mən vallahi bibə yaxşı eləyib ha. İndi zəmanə zəmanədir ki, hə. Gəlindən uzaq, hə? Hə, özüm. Yəni vallahi ikisindən də razıyam, oğlanlarımdan da razıyam, gəlinlərimdən də razıyam. Demək olar ki, elə vallahi həmişə bir yerdik. Amma yəni başqa. Hə, hə, amma yəni vallahi elə Fatimə məndən qalır. Aha, böyük qızı, hə. Amma bir də görürsünüz ki, oğul anaları, 2 oğul varsa, 3 oğul varsa, yəni qız da yoxdursa bir halda oğlanlarını qısqanırlar evlə. Yəni arada olur. Arada. Bilirsiniz necədir? Gözəl, gözəl. Özündən yox. Yəni nəsə olanda, yəni özünə deyirəm, yəni öz daha, yəni o gəlinə adiyyəti yoxdur onun. Yəni özlərin özünə. Mənə deyim, yəni, mən də aləm qatıram. Yəni gəlinə, bir də ki, əksinə mən yəni harasa gedəndə eləyəndə deyirəm, Gülü, gətirib uşaqları saxlayım, sən də get Nazimlə. Siz işləyirsiniz yoxsa evdə qalırsınız? Yox, evdə. Amma iki dəfə xanım. Mən Gülü ilə harasa getsəm, birdən anama deməsəm, onda biraz elə bir zənglər yaxşı olmur. Yox, da sən. Zəng gəlir, ay Nazim, bəs heç xəbəriniz yoxdur, zat belə olur belə şeylər. Nazim, bu enerji yeməkləri kim hazırlayıb? Evin xanımı yoxsa qaynana? Yox, həyat yoldaşım hazırlayıb. Qarabağski işlərdir bunlar. Aha, həyat yoldaşım Qarabağlıdır. Bəli, Şuşalıdırlar. Ağdamdan məcburi köçkün düşmüş Şuşalılardır. Olur heç bax evdə, heç olub ki, indiyənə qədər demirsən ki, anam daha yaxşı hazırlayırdı səndən. Yox, mən etiraf edəcəm ki, anamın xüsusi bişirdiyi yeməklər ki var. Yarpaq dolmasıdır, kotlet kartofla bir uşaqlıq. O da nostaljidir də, yəni ki, onları çox yaxşı bişirirəm amam. Yəni onları yeyirəm, doğasıdır xüsus. Amma yoldaşımın yeməyi, yəni tamam başqa işdir. Çünki yoldaşımın anası, qaynanam, o kuxunadan çıxmır o adamda. Yəni yemək işini dəhşət bilir. Fikrimi bir nətim. Mən özüm də, yəni haradasa nəsə olanda deyirəm, o həqiqətdə də Gülü, Gülüdür də, yəni günlərdə Gülü deyirik. Gülü yəni məndən də yaxşı bişirir. Ona görə də arxanəm, o ayrılığım elə bax, yəni bir xüsusiyyəti, yəni yaxşı arxanəm ki, Gülü doğrudan həqiqətən çox oğluma yaxşı baxır. Yaxşı baxır, hə. O biri gəlin bəs necə Göyçaylıdır? Yox, o da yəni fərqi yoxdur da, yəni indi kim haram? Sabirabaddandır. Sabirabaddandır. O gəlin də yəni özünə görə onda yaxşı. O da özünü seçmisiniz bibi, yoxsa oğlan elə bu da vallı özü istəyib alıb öz istəyinə. İstəmədiniz qohum əqrəbə el oba. Nə bilim, indi o özləri istəyəndən sonra mən nə deyim ki? Qızları Nur və Fatimənin öz dünyaları var. Anaları onlar ilə xüsusi məşğul olur. Amma hiss olunur ki, ikisi də ataları kimi dilli dilavərdilər. Qatıb qəlbimə, xoş gəldin ölümə, sən nənə, sən nənə, ay papa qurban sənə, dünyama işıqdır, evimizə yaraşıqdır. Uşaqlar, nə inirsiniz uşaqlar? Nə oynayırsınız? Kubiklərlə. Hə. Mən görürəm sən qəşəng mahnılar bilirsən, mahnılar oxuyursan, şeirlər oxuyursan. Mən təkcə şeir bilirəm. Şeir bilirsən? Hansı şeir bilirsən? Şitaçka. Aha, danış. Razda tiçdirib bəs nauçilişmi şitaç. Ну а дальше мы не знаем, может вместе посчитаем. Все с конфеты любим есть. Всем мы помогаем всем. Восемь мои друзья и беде не бросим. Девять учимся на пять, десять кончить считать. Ой, машалла. Ага, bacından dalaşırsan heç. Hərdən də. Qısqanırsan, hə, onu? Saadət, sən gəl görüm, sənin də balaca bacın var, gəl görüm bura. Saadət də maşallah, hamı qəşək tanıyır ki, Emil Bədəlovun qızıdır, gözəl qızı. Hamı da məşhur qız. Sən də bilərsən, hə, mahnı, şiir? Hə? Hə. Hansını danışmaq istəyirsən? Malina. Danış. Malina, ya qızı prası, любит ноги, evlisi, но больше все нравится, больше любит нравится. Ay, nə gözəl. Bəs sən necə bacını qısqanırsan, balaca bacını? O da gözəldir, səndən gözəldir deyirlər. Mən qısqanmıram. Ay, səndən gözəldir. Hə? Hə? Elə deyirlər. Siz hələ ki oynayın, balaca nurumuz da gələcək, onu da Nazim balaca qızını da çəkib siz tamaşaçılara təqdim edəcəyik. Hə? Əslində,
istəmiyəcək mikrofonla danışmaq utanacaq və ağlayacaq. Nurun əvəzinə artıq bacısı dedi, ha, bu da qısqançlıqdır. Allah səni saxlasın, balaca qızım, nəzərdən baxdıca zöv alıram o gözəl gözlərindən. Aha, Nur gəlib, hə, Nur gəlib. Nur, salam, necəsən? Salam, bacın dedi ki, sən danışmayacaqsan. Neçə yaşın var sənin? Hə? Üç. Üç yaşın var. Hı. Şehir bilirsən sən? Nə bilirsən? Hə? Hə? Quşi, quşi, qa, qa, qa. Yəs, xəci, qa, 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 qa. Təkli, çəti, cədəmə. Şəri, vəl, vəl, qarın. Nəfus, qayın, nəzəmə. Həvəl, künü, vəyək. Həsqənin, rəzi, dəşi. Bəs deyirdin, Nur danışmayacaq? Elə bildin, danışmayacaq. Bəs niyə danışdı? İstəyirdin, danışmasın, hə? Ya, elə bildin, danışmayacaq. Danışmayacaq, ama görsən, səndə nə qəşək danışdı? Damaşdıracaq bunlar. Amma çətin deyil, bax, iki uşaq, ikisi də balaca. Yo, əvvəl çətin idi, indi şükür Allah, hə, yaxşıdırlar. Aktiv uşaqlardır, hə. İkisi də bağçaya gedir? İkisi də, yo, biri məktəbə qədər hazırlığa gedir, biri bağçaya gedir. Aha. Nə, bağçaya gedənlər var. İstəmək istəmirsən, çıxmaq. İş uşaqlarla alınmır. Heç cürə düzüb qoşa bilmirəm, alındıra bilmirəm. Evdə alındıra. Ev rahatdır. Mən evdə otururam, özüm onlayn satış eləyirəm belə, öz sənətimlə bağlı. Necə satış? Başımı qatıram da evdə. Satış, nə satışı? Saç aksesuarları hazırlayıram. Instagramda onlayn satış səhifəm var. Spesifik dadı olan, içənlərə fərqli ləzzət bəxş edən və müxtəlif dərəcədə tünd rəngli çayları sevənlərə Final Pekoi, Final Besplend və Final Melody çayları təklif olunur. Biz hamımız bir-birimizdən zövq, istək, fikirlərimizə görə çox fərqlənirik. Amma bizi ortaq nöqtədə birləşdirən bir mədəniyyət var ki, o da çay mədəniyyətidir. Final Pekoi, xüsusi qaydada burulmuş orta yarpaq çayları özündə əks etdirməklə öz növbəsində al-qırmızı rəngi və xoş yumşaq dadı ilə sevilir. Final Besplend, qalın, gözəl və uzun sov halda burulmuş, iri yarpaqlı və çiçəkli çayların qarşığıdır. Dəmlənmiş çayın rəngi tünd qırmızı, dadı dolğun və damaq qamaşdırıcı, ətri isə xoşdur. Final Melody, çay damaq qamaşdırıcı, tünd dadlı, zərif buket ətirli, rəngi al-qırmızıdır. Çay Seylonun 100% təbii çayıdır. Ətirli və zərif ətirli çay sevənlərə Final Earl Grey və Final Super Tea çayları təklif olunur. Final Earl Grey, Seylonun F boyu çaylarından hazırlanmışdı. Bu çayın özünə məxsus bergamot ətri, çaya xüsusi qeyri-adi xoş ətir və dad verir. Final Super Tea, zərif ilk 3 çay yarpağından istehsal olunmuş, Seylonun F boyu çiçəkli çaylarının qarışığıdır. Çayın rəngi intensivdir, həmçinin xoş dadlı və zərif bergamot ətrilidir. Final, hər zövqə uyğun çay. Bir dünya brendi olan İşbir Yataq Azərbaycanda artıq 2 ildir ki, fəaliyyətdədir. Sağlam onurğa üçün mütləq düzgün döşək seçilməlidir. Ağır iş gününün yorğunluğu, stres, əsəb, gərginlik. Ancaq İşbir döşəkləri sizə sağlam və rahat gecə vəd edir. İnsanların sağlamlığını düşünən İşbirin yeni çeşidləri ErgoPlus, Comfort və ColFlow Deluxe döşəkləri əsl relaksdır. Bircə dəfə bu döşəklərdə uzanmaq kifayətdir ki, sən demə mən indiyənəcə yatmamışam deyəsən. Mütəxəssislər polimer yaylı, viskoelastik ErgoPlus döşəklərini ağıllı yataq adlandırırlar. İnsan uzanan zaman döşək onun bədəninin formasını alır, beləcə də gecə boyu rahat yatır, səhər isə ağrısız və gümrah oyanır. Həkimlərdən, dava dərmanlardan uzaq olmaq istəyirsinizsə, İşbir yataqlarını seçməyiniz
kifayətdir. Gəlin rahatlığı elə yerindəcə sınayın. Müştərilərini düşünən İşbir onlara tez kompüter vasitəsilə bədəninə uyğun döşəklər təklif edir. Bircə dəfə bu yataqda uzanan komfortun, lüksün nə olduğunu hiss edəcək. İşbir canının qədrini bilənlər üçün əsl tapıntıdır. İşbir – ağıllı yataq, ağıllı insanlar üçün. Sağlam vücud, ağrısız həyat, uzun ömür. Budur İşbir yatağın şüarı. Akay və yaşıl çay ekstraklarından hazırlanmış 100% təbii Dulce Burn kapsulları metabolizmi sürətləndirir, iştahını qaydasına salır və sizi artıq çəkidən azad edir. Gün ərzində bir Dulce Burn kapsulası və siz artıq istədiyiniz, arzu etdiyiniz çəkiyə sahib olacaqsınız. Dulce Burn kapsulası yağ yandıran piyəridən arxladıcı effektə sahibdir. Yaxşı nəticə əldə etmək üçün bir kapsula səhər tezdən, bir kapsula isə günortaya qədər qəbul edin. Ətraflı məlumat üçün apteklərə müraciət edə bilərsiniz. Sifariş etmək üçün 012-929 nömrələrinə zəng edin. Çatdırılma pulsuzdur. Xətai Estetik Klinikası peşəkar həkim personalı ilə öz sahəsində etimadları doğruldan və etibar qazanan klinikadır. Klinikada geniş profilli dermatovenerologiya, fizioterapiya, saç həkimi, plastik estetik rekonstruktiv cərrahiyyə, lazer və aparat kosmetologiyası, ümumi cərrahiyyə, damar cərrahiyyəsi, uşaq müayinə və müalicəsi, kardiologiya, nevrologiya və digər şöbələr xidmət göstərir. Xətai Estetik Klinikası – sağlamlığın və gözəlliyin ünvanı. Günlərin dediyi, bax o aksesuarlar mənə çox maraqlı gəldi. Durdan zövqlü işlərdir əslində Günlər. Çox maraqlı işlərdir, əl işləridir hər biri, bax bunların. Mən bu xoşuma gəldi, indidən deyirəm. Mənim indi bax sizə hədiyəmdir o. Sözün düzünü deyək ki, əl işləri göz qamaşdırır. Həqiqətən peşəkar əməyin məhsulu olduğu hiss olunur. Deyirəm, yeri gəlmişkən, geyimimə görə Las Vegas'a, saçıma, makyajıma görə isə Arxideya salonuna, Durnama xanıma təşəkkür edirəm. Hamı masa arxasına keçdisə, deməli, dadlı təamların əhatəsində xoş söhbət olacaq. Uzun illərin dostları onları birləşdirən dəyərlərdən danışdılar. Həm ailə həyatlarından, həm də yaradıcılıq işlərindən söz açdılar. Ay, nə gözəl, bütün ailə süfrənin arxasında əyləşiblər. Bir nəfər qonağımız olacaq, çox sevilən bir, Nazimin sevdiyi bir ifaçılardan biridir. Ən çox deyir, mahnılarını ifa edən bir xanımdır. Qoy hələ sir qalsın. Əslində, o xanım da kimi ki indi gələcək. O xanım dəfələrlə bizim övladlarımız dünyaya gələn vaxtı, yəni bizim evimizə gəlib, onları görüb, hədiyələrini gətirib falan və s. Bizim həm iş birliyimiz olub, həm uzun illərdə dostluğumuz olub, mənim ən çox mahnımı oxuyan insan olub. Amma indi iş birliyi demişkən, son vaxtlar artıq bəlkə də bir neçə ildir ki, Eminlə Nazimin iş birliyi daha sıxdır. Yox, ümumiyyətlə bizim iş birliyimiz dostluqdan yaranıb doğrudan. Biz elə bir neçə il dostluq elədik, sonra ayrıldıq ki, biz akal səhəmdə işləyirik bir yerdə. Bəli. Yəni doğrudan, yəni biz iş fikrindən, iş prinsipindən bir-birimizə yaxınlaşmamışıq, nə də ki, o prinsipindən də ki, getmirik. Bizim üçün əsas dostluqdur. Amma mən görürəm ki, bir aparıcı kimi, eyni zamanda Nazim özünü bir aparıcı kimi də bəstəkar müğənni olmaqla bərabər, yəni müəyyən tədbirlərdə Eminlə bir yerdədirlər. Mən Saadət Vokal İnstrumental Ansamblında aparıcı solist kimi çalışıram. Aparıcı ifaçı. Eyni zamanda yəni Eminlə bərabər, yəni həm o tərəfdən iş birliyimiz var, həm mənim bəstələrim, həm qeyri insanların, bizim yəni başqa studiya. Bəstəkarların işini bizim studiyada, nə varsa Emilə aid yaradıcılıq işləri bizim studiyada hazırlanır. O marka ilə tək hazırlanır. Tək yəni sənət işi deyil, başqa işlərim də hamısı yazılır. Bütün hamısı, yəni Emilə yəni, bağlı nə varsa. Telefonu yandırıb söndürə bilirəm, nə yandırıb? Emilin telefonu sönlü olanda mütləqdir ki, kimsə məni yığır ki, yəni Emili necə tapaq, necə. Yəni o da ki, biz onu o cür təqdim eləmişik və o cür da qalsın, hamı da o cür bilir. Mənə də zəng edirlər, Emilə də zəng edirlər, biz bir-birimizi tez tapırıq.
Üzr istəyirəm xanım, Atəkə xanım. Başınızdakı hardan aldınız? Siz bu gələndə yox idi. Bəli, bu mənim artıq saçıma taxdığım aksesuar Gülxanın əl işləridir. Bayaq dedi axı, hansı səhifədən götürdük? Muncuq aksesuarız. Balaca hanıya xanım, balaca hanım. Bugün işləsi bir yerdə. Onu evdə mama gilə qoymuşam. Aha, qaynananın yanındadır yoxsa? Yox, anam gilə qoymuşam. Orada çoxdular onlar amma. Orada biraz uşaqlar azdı deyirsən ki. Qonaq deyirsən, qonaq bunların evidir. Gecə gündüz 20 nəfər bir yerdədir. Maşallah, maşallah. Balaca böyük. Maşallah günümüz olsun. Maşallah günümüz olsun. Dərdli-dərdli danışırlar. Amma Emin sən öz ananla da bir yerdə yaşayırsınız yəni. Hə, biz bilirik. Hə, hələlik öz ananla, sonra baxmıyorum kimlə arasında yaşayır. Sevimli müğənnimiz, bayaqdan səbirsizliklə gözlənilən daha bir qonaq. Hacı Nazimin onlarla bəstəsinin gözəl ifaçısı, əməkdar artist Könül Kərimova da gəldi. Könül xanımı deyib gülə-gülə qarşılayan evdəkilər xoş xatirələrini bölüşdülər. Nazim deyirəm, nəhayət ki qonağın gəldi. Çox gözlədik. Çox gözlədi Nazim. Nazimi çox gözlətdi. Gözləməyə dəyərmiş bu qonağı. Nə deyim, nə tər gəlir. Xoş gəlmişsiniz Könül xanım, necəsiniz? Canım mənim. Deyirəm, bu qonağı gözləməyə dəyərdi, hə Nazim? Nazim, bax burada 3 dənə də ha, biri Eminin, biri mənim, biri sənin. Elə? Hə. Xoş gəlmisiniz Könül xanım. Nənə olanda necə olacaq ki, sizə Könül nənə nətər desinlər, hə? Belə nənə olar, sən Allah. Amma bağışlayın yeməyi yemiş ki, sizə qəşəng çay süfrəsi hazırlamışam. Heç narahat olmayın, mən özüm hazırlayıb, özüm yeyən adamım belə ki, ürəyim necə istəyir heç mən. Çaydan sonra? Qəşəng, hə, bax, orada var. Orada var, orada var. Var, ha, qəşəng aşımız Qarabağ aşı. Gəlin, bax, baxın, görün, Qarabağ aşını necə hazırlayıb, gölü. Hə, gəlin, gölü hazırlayıb, bax, Qarabağ. Nəli şüyüddü Qarabağ aşı. Bəh, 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 bəh. Aşımız da var, ətimiz də var, toyuğumuz da var, Könül xanım. Narahat olmayın, sizin payınızı saxlamışıq. Hə, maşallah, final çayından çayımızı dəmlədik. Könül xanım, sizə pürrəngi final çayı. Amma Könül xanım gildə olanda Nazim özü hazırlamışdı, nəzərə alarsan. Final çayını özü dəmləmişdi, amma indi gülü dəmləyib çayımızı. Elə bayaqdan, bax, dostlar səbirsizliklə gözləyirlər ki, Könül xanım gəlsin. Doğrudan xətrimizi çox istəyirlər. Nə yaxşı ki, ətrafınızda belə Emin kimi, Nazim kimi sağlam dostlarınız var. Ümumiyyətlə, Könül xanımı hamı çox istəyir. Hər kəsindən dost... Ümumiyyətlə, sizin dalaşdığınız insan var. Vaxtım yoxdur, dalaşmaq yoxdur. Yox, ümumiyyətlə, sevmirəm. Həqiqətən, sevər insanam. Biz çox ruhan yaxınlığımız var. Hərdən, amma zarafata deyiləm, amma bugün ciddi deyəcəm ki, Nazimin mahnılarının ən yaxşısı, ən yaxşı ifaçısı özümə. Ən çoxunu da özü oxuyub, 14 dənə mahnı qoyub. Ən çoxunu da... Bax, o daha çox sevilən o ifalar var, ha. Hansını bax, özünüz bu. Mən çox hoşuma gələn Narin, Narin, Narin. Narin, Narin. O, ümumiyyətlə, bir albüm hazırladı Nazimlə. Yəni, orada çox mahnı vardı. Hətta əlavə də o diskdə yoxdur. Yəni, şəxsi özümdədir. 12-dən çoxdur. Əlavə də 2 dənə kolleksiyası. 14. Bir də onu sevim. Orda mahnılar var ki, biz onları hələ demək olar ki, elə diskdə də qaldı. Dövriyyədə olmuş. Onları hələ oxumamışıq. Hə, yox. Yəni gündəmə gətirməmişik. Biz orada vaxtsız ilk mahnımı sevməsəm olmur. Sevməsəm olmur. Narin narin zülmkar çox sevildi bu mahnılar. Sonra orada gəl sən mənimlə bir həyat yaşa o. Hə, ilk mahnımız oydu, sonra. Bu ömrü sənin. Gəl sən mənimlə bir həyat yaşa. Bu ömrü səninlə vuraq başa. Gəl sən mənimlə həyat yaşa. Bu ömrü səninlə vuraq başa. Bizim mənim bir fanatlarımı deyək ki,
bir xırda bir rolik vardı özüm üçün. İstanbul'da ikən uşaqlar çəkib dənizin ətrafında. Bir də gördüm mahnını paylaşıblar. Yeri gəlmişən adamdakı xəbərin yoxdur. Nə qədər mənə zənglər ki, bu təbrik edirik yeni mahnı. Ay mən çatdırıb deyə bilmirəm ki. Deyim baxıram sevgilim o qara gözlərə məni Leyla edib salmışsan çöllərə. Nə maşallah yazmışsan ha vaxtı. Ağlayan gözlər, ağlayan yerlər sənin yoxluğuna. Ağlayan göylər, ağlayan yerlər sənin yoxluğuna. Bitməz o günlər, aylar sənsiz ötər uçarlar. Anlaya bilməzsən sən qəlbim necə qanalar. Qəlbim necə qanalar. Gün necə də yadımdadır. Yəni bu mahnı heç yanda mən oxumamışam. Evin biraz səbirsizdir, belə bir yerdə dayanmır. Bəlkə bir ifa edəsən, biz də dinləyək səni. Olar? İfa edəsən də. Hansı mahnını, ay nazir? Deyir ki, sənin bəstəvi oxumaq istəyirəm. Mən də deyirəm, qurbandır, götür oxu da. Aha, gəlsin onda. Buyur Emin, dinləyək. Mən ikinci evladım olanda, Zeynəb olanda. Nazım o mahnını bəstələdi, elə adını da elə qoydu. Ay papa qurban sənə. Bu qədər sənətçinin yığışdığı məclisdə mütləq ifalar da olmalıdır. Elə isə dinləyək. Papa sənə heyran olsun, canı sənə qurban olsun. Sən oxşuyursan mənə, ay papa qurban sənə. Hoş geldin ömrüme, sen nenesin eneme, ay papa kurban sene. Nur katıp kalbime, hoş geldin ömrüme, sen nenesin eneme, ay papa kurban sene. Dünyama ışırdır, evimize yaraşırdır, heyranım etrime, ay papa kurban sene. Dünyama ışırdır, evimize yaraşırdır, heyranım etrime, ay papa kurban sene. Papa sənə heyran olsun, canı sənə qurban olsun. Şəkərim sən, balımsan, canım sən, övladımsan. Papa sənə heyran olsun, canı sənə qurban olsun. Sən oxşuyursan mənə, ay papa qurban sənə. Almadır yanaqların, şəkərdir barmaqların. Sən Allahdan pay mənə, ay papa qurban sənə. Övlad həsrətində olan insanlara qismət olsun demək, ay papa qurban sənə. Dünyama işıdır, evimizə yaraşıdır, heyranım ətrinə, ay papa qurban sənə. Dünyama işıdır, evimizə yaraşıdır, heyranım ətrinə, ay papa qurban sənə. Papa sənə heyran olsun, canı sənə qurban olsun. Şəkərim sən, balımsan, canım sən, övladımsan. Papa sənə heyran olsun, can sənə qurban olsun. Sən oxşuyursan mənə, ay papa qurban sənə.
sənə heyran olsun, canı sənə qurban olsun. Şəkərim sən, balımsan, canımsan, övladımsan. Baba sənə heyran olsun, can sənə qurban olsun. Sən oxşuyursan mənə, ay baba qurban sənə. Baba sənə heyran olsun, canı sənə qurban olsun. Şəkərim sən, balımsan, canımsan, övladımsan. Baba sənə heyran olsun, can sənə qurban olsun. Sən oxşuyursan mənə, ay baba qurban sənə. Spesifik dadı olan, içənlərə fərqli ləzzət bəxş edən və müxtəlif dərəcədə tünd rəngli çayları sevənlərə Final Pekoi, Final Besplend və Final Melody çayları təklif olunur. Biz hamımız bir-birimizdən zövq, istək, fikirlərimizə görə çox fərqlənirik. Amma bizi ortak nöqtədə birləşdirən bir mədəniyyət var ki, o da çay mədəniyyətidir. Final Pekoi, xüsusi qaydada burulmuş orta yarpaq çayları özündə əks etdirməklə öz növbəsində al-qırmızı rəngi və xoş yumşaq dadı ilə sevilir. Final Besplend, qalın, gözəl və uzun sop halda burulmuş, iri yarpaqlı və çiçəkli çayların qarşığıdır. Dəmlənmiş çayın rəngi tünd qırmızı, dadı dolğun və damaq qamaşdırıcı, ətri isə xoşdur. Final Melody, çay damaq qamaşdırıcı, tünd dadlı, zərif buket ətirli, rəngi al-qırmızıdır. Çay Seylonun 100% təbii çayıdır. Ətirli və zərif ətirli çay sevənlərə Final Earl Grey və Final Super Tea çayları təklif olunur. Final Earl Grey, Seylonun F boyu çaylarından hazırlanmışdı. Bu çayın özünə məxsus bergamot ətri, çaya xüsusi qeyri-adi xoş ətir və dad verir. Final Super Tea, zərif ilk 3 çay yarpağından istehsal olunmuş, Seylonun F boyu çiçəkli çaylarının qarışığıdır. Çayın rəngi intensivdir, həmçinin xoş dadlı və zərif bergamot ətrilidir. Final, hər zövqə uyğun çay. Bir dünya brendi olan İş Bir Yataq Azərbaycanda artıq 2 ildir ki, fəaliyyətdədir. Sağlam onurğa üçün mütləq düzgün döşək seçilməlidir. Ağır iş gününün yorğunluğu, stres, əsəb, gərginlik. Ancaq iş bir döşəkləri sizə sağlam və rahat gecə vəd edir. İnsanların sağlamlığını düşünən iş birin yeni çeşidləri Ergo Plus, Comfort və Coflo Deluxe döşəkləri əsl relaksdır. Bircə dəfə bu döşəklərdə uzanmaq kifayətdir ki, sən demə mən indiyənəcə yatmamışam deyəsən. Mütəxəssislər polimer yaylı, visko elastik Ergo Plus döşəklərini ağıllı yataq adlandırırlar. İnsan uzanan zaman döşək onun bədəninin formasını alır, beləcə də gecə boyu rahat yatır, səhər isə ağrısız və gümrah oyanır. Həkimlərdən, dava dərmanlardan uzaq olmaq istəyirsinizsə, iş bir yataqlarını seçməyiniz kifayətdir. Gəlin rahatlığı elə yerindəcə sınayın. Müştərilərini düşünən iş bir onlara tez kompüter vasitəsilə bədəninə uyğun döşəklər təklif edir. Bircə dəfə bu yataqda uzanan komfortun, lüksün nə olduğunu hiss edəcək. İş bir canının qədrini bilənlər üçün əsl tapıntıdır. İş bir, ağıllı yataq, ağıllı insanlar üçün. Sağlam vücud, ağrısız həyat, uzun ömür. Budur iş bir yatağın şüarı. Çirkli ətraf mühit, zəhərli hava. Gündəlik qəbul etdiyimiz qida məhsulları tərkibində xeyli sayda toksinlər daşıyır. Bu da orqanizmə mənfi təsirsiz ötüşmür. Tamamilə bitki tərkibli Dulci Detox qaraciyərinizin etibarlı müdafiəsini təmin edir, bədəninizi toksinlərdən təmizləyir, gümrahlıq hissini artırır və bədəndəki şişkinliyi azaldır. Ətraflı məlumat üçün apteklərə, sifariş üçün 012-929 nömrəsinə müraciət edin. Çatdırılma pulsuzdur. Xətay Estetik Klinikası peşəkar həkim personalı ilə öz sahəsində etimadları doğruldan və etibar qazanan klinikadır. Klinikada geniş profilli dermatovenerologiya, fizioterapiya, saç həkimi, plastik estetik rekonstruktiv cərrahiya, lazer və aparat kosmetologiyası, ümumi cərrahiya, damar cərrahiyası, uşaq müayinə və müalicəsi, kardiologiya, nevrologiya və digər şöbələr xidmət göstərir. Xətay Estetik Klinikası, sağlamlığın və gözəlliyin ünvanı. Həci Nazimdən növbəti bir ifa gəlsin, amma Könül Kərimovan təbii ki ifasında. Hansı ifanı edəcəksiniz? Hansı biz nə oxuyaq, Nazim? Bir mahnı oxuyaq, Zülümkar.
Qonaqlar mahnıları ilə dillər əzbəri olan, könülləri fəth edən Könül xanımın ifası ilə günlərini daha da sevimli etməyə çalışdılar. Xoş oldu. Doğrudan ki, bax, bütün dostlar, hər kəs buradadır. Nazim, artıq Emilin, Köyün xanımın ifasını dinlədik. Bəlkə sənin özündən bir gözəl ifa gəlsin. Olar? Nə oxuyur? Polonu vermiş. Oynaq mahnı oxumalıyam da. Oynaq oxu, biz də oynayaq. Sonu varmı didəcək, bəs nə qədər qəlbimi həsrət səni verdi. Amma hər şeymi mənim aldı məhəbbət. Dözərəm mən, mənə güc verdi, səbir verdi ümidlər. Dözə bilsən əridər, dağdan uca dərdi ümidlər. Sonu varmı didəcək, bəs nə qədər qəlbimi həsrət səni verdi, amma hər şeymi mənim aldı məhəbbət. Dözərəm mən, mənə güc verdi, səbir verdi ümidlər. Dözə bilsən əridər, dağdan uca dərdi ümidlər.
keçəlimdən mənə sənsiz yaşamaq dərddir gülüm gəl tut əlimdən öləcəmsə qoy əllərində ölüm gəl tut əlimdən görürəm təkcə o xoşbəxtliyi səndə sorsalar desələr kimdədir könlündə ki məndə Səni səndən daha artıq sevənim var Gəl həyatım səni yollarda gözüm axtarır hər gün əzizim Sənə qəlbim dil açıb yalvarır hər gün Tut əlimdən mənə sənsiz yaşamaq dərddir gülüm gəl Tut əlimdən öləcəmsə qoy əllərində ölüm gəl Tut əlimdən görürəm təkcə o xoşbəxtliyi səndə Sorsalar desələr kimdədir könlündə ki məndə Tut əlimdən mənə sənsiz yaşamaq dərddir gülüm gəl Tut əlimdən öləcəmsə qoy əllərində ölüm gəl Tut əlimdən görürəm təkcə o xoşbəxtliyi səndə Sorsalar desələr kimdədir könlündə ki məndə Amma bu mahnını bu günləri sizin verilişdə bütün hüquqlarını verirəm Könül xanıma. Mahnını bundan sonra Könül xanımın ifasında işləyəcəksiniz. Tut əlimdən sözləri Sərxan Nizamoğluna aiddir, musiqisi mənə aiddir. Aha, gördüm. Atdım arxivə artıq. Məşq edir, deyə mən oxuyanda məşq edir. Amma Nazim, sənin bir gözəl ifan da var idi ata haqqında. Yəni bax o ifa çox bəyənildi. Doğrudan da yadda qalan bir ifa oldu. Yəni bütün mövzularda Nazim istər sevgi, istər deyir, vətənpərvər, istər bu ata ana mövzusu. O mənim içimdən gələn bir münasibətdir də. Məsələn baş verən hadisələrə indi Məsələn, mərhum atam rəhmətə gedən vaxtı, deyək ki, o hadisələri görmüşdüm və 6 ay Yaşara danışmışdım ki, belə bir hal var, o da o sözləri yazdı. Mən də əlimdən gələn mahnıdır da, mən də ona mahnı verə bilərdim, neyə bilərdim ki, atam üçün? Gən ayatama, canımın cananısan Nazim çox sağ ol. Doğrudan da bizə xoş oldu bugünkü gündə. Belə gözəl, isti bir ailənin qonağı olduq. Yəni bizim tamaşaçılarımıza həqiqətən də belə sağlam, gözəl ailəni göstərəndə onlara da xoş olur. Nə yaxşı Nazim, təşəkkür edirəm. Var ol. Sizə təşəkkür edirəm Gülü. Əlləriniz var olsun. Bax, əziyyət çəkən insanlar, hansı ki xanımdır, Gülüdür. Çox sağ ol, Kifayət xanım. Allah sizə də can sağlığı versin. Nazim, hər zaman ailəm belə yanında olsun, ətrafında olsun, süfrən də belə bol olsun, ruzulu, bərəkətli olsun. Ürəyim doludur, ətəkin üzr istəyirəm. Hər kəsə belə, Allah sizi qorusun, xanımlar, belə sağlam ailə qismət eləsin. Mənə də inşallah, sizin kimi bir gəlin qismət eləsin. Amin. Dəyərli tamaşaçılar, bu günləri biz sizə müğənni, bəstəkar, Sonra nə deyə? Aparıcı, Hacı Nazimgildən, Hacı Nazimgildən evdəkilərə salam dedik. Növbətdə və kimin evindən sizi salamlayacaq? Bax, bunu izləyib biləcəksiniz ki, yox, amma o son ifa etdiyiniz mahnını biz də bir yerdə dinləmək istəyərik. Gəlsin! Sadece sen dolanırsan beynimde Elimde değil gülebilmirem Sen yoksan düzebilmirem Ya sen ya da sen başkasını istemirem Elimde değil gülebilmirem
sen yoksan düzə bilmirəm ya sen ya da sen başkasını istəmirəm. Herkes senden ibaret, baştan ayağa yanır canım. Sanki gelip çatıp kıyamet. Yeter artık öldür beni, sona çatsın bu işkence. Senin kesin ceza değil, bildiğin ağır cinayet. Gördüğüm, tokunduğum, herkes senden ibaret, baştan ayağa canım, sanki gelip çatıp kıyamet. Yeter artık öldür beni, sona çatsın bu işkence. Seninkisi ceza değil, bildiğin ağır cinayet. Bilmirəm sən yoxsan, dözə bilmirəm ya sən ya da sən başqasını istəmirəm. Əlimdə deyil, gülə bilmirəm sən yoxsan, dözə bilmirəm ya sən ya da sən başqasını istəmirəm. Gördüyüm, toxunduğum herkes senden ibaret, baştan ayağa yanır canım. Sanki gelip çatıp kıyamet. Yeter artık öldür beni, sona çatsın bu işkence. Seninkisi ceza değil, bildiğin ağır cinayet. Gördüğüm, tokunduğum, herkes senden ibaret, baştan ayağa canım. Sanki gelip çatıp kıyamet. Yeter artık öldür beni, sona çatsın bu işkence. Seninkisi ceza değil, bildiğin ağır cinayet. Gördüğüm, tokunduğum, herkes senden ibaret, baştan ayağa yanır canım. Sanki gelip çatıp kıyamet. Yeter artık öldür beni, sona çatsın bu işkence. Seninkisi ceza değil, bildiğin ağır cinayet. Daha bir sənətçinin evində gözəl bir ailə tablosu ilə qarşılaşdıq. Uğurların başlanğıcı elə ailədən başlayır. Dəyərli ailən varsa, bu ən böyük uğurundur. Tut elimden, mene sensiz yaşama dertti gülüm gel. Tut elimden, öleceğimse bu yerlerinde ölüm gel. Tut elimden, görürüm tekçe o hoşbəxtliyi sende. Sorsalar, deseler kimdedi könlünde ki mende. Tut elimden, mene sensiz yaşama dertti gülüm gel. Tut elimden, öleceğimse bu yerlerinde ölüm. Tut elimden, görürüm tekçe o hoşbəxtliyi sende. Sorsalar, deseler kim dedi könlünde ki mende. Mavi ekranlardan evdəkilərə salam verilişini izləyə bilmədiniz. Narahatçılığa heç də səbəb yoxdur. Xəzər Media YouTube kanalına abunə olub evdəkilərə salam verilişini rahat-rahat izləyin.